Məhz siz izləyicilər. Hər birinizi yenidən xoş gördüm. Yenə sizinlə mənə sevinç intiqamınız. Həmişə olduğu kimi 2-ci sinif Azərbaycan dili dərslərinizin nizamını davam etdiririk. Önəyliklər dərslərə keçməmişdən öncə Ona deyim ki, əgər hələ də kanalımızda, kanalımıza abunə değilsinizsə və videoları ə, tapmaqda çətinlik çəkirsinizsə, bunun üçün kanalımıza abunə olmaq və abunə sözünün yanında yer alan işarədən, zəng işarəsi ilə girərək bildirişlər düyməsini açıq saxlamağı unutmursunuz ki, kanala yüklənin hər bir videodan xəbərdar olasınız və sizə bildiriş gəlsin. Daha sonra mənimlə əlaqə saxlamaq isteyenlər, isteyenlər üçün burada görünən ünvanları qeyd etmişəm. Eh Facebook-dan Sevinç İntiqam, İntiqam Qızı və yoxdakı pedaqoq Sevinç İntiqam Qızı adı ilə, YouTube-dan və Instagram-dan pedaqoq Az Sevinç İntiqam Qızı, WhatsApp-dan isə 077 498 0221 nömrəsindən əlaqə yarada bilərsiniz. Təklif xahiş və iradlarınızı gözləyəcəm. Zaman itirmədən dərsimizə zəhna keçid alağ indi. Bugünkü mövzumuz təzə ilm üzr dərsliyimizin 110 və 111-ci səhifələrini əhatə edir. Bu mövzu möziya proqramda 4 saat vaxt ayrılıb, dəyərli dostlar. Mövzu və möziyə qoyulmuş məzmun standartlarını diqqətinizə çatdırım. kifayət qədər çox standartımız var. Birincisi sual verməklə dinlədiyi fikrə münasibətini aydınlaşdırmaq, ikincisi dialoqlarla Cədvəllərdə vəziyyətə uyğun nitq etiketlərindən istifadə etmək, mətndə verilmiş yaxın mənalı və əks mənalı sözləri fərqləndirə bilmək, mətnin hissələrinə başlıq vermək və məzmununa aid sadə plan tuta bilmək. Növbəti hissədə marağına uyğun ə, seçdiyim nəzm nümunəsini əzbərdən yaza bilmək, sinifin səviyyəsinə uyğun olan sadə əməli yazıları yaza bilmək, mətində rast gəldiyi yeni sözləri, yazılış və tərəfünü müəyyənləşdirmək üçün lüğətdən istifadə etmək və ən sonda ad, əlamət, hərəkət bildirən sözləri seçə bilmək. Dərsin motivasiyasını qurmaq üçün əziz valideynlər və əziz gənc müəllimlər, mövzu təzə il mövzusu olduğu üçün Motivasiyanı dünya azərbaycanlılarının həmrəylik günü olan 31 dekabr tarixində mağluya bilərsiz. Bu tarix nə ilə əlamətlədirdir? Hansı hadisə ilə əlamətlədirdir? deyə bir sual qurup quru. həmrəylik e, günü ətrafında söhbətlər edə bilərsiz. Həmçinin bu günü 31 dekabrı təqvim ilinin, yəni ilin son günü kimi e, şagidlərinizə və övladlarınıza öyrədə bilərsiniz. 1 yanvar isə yeni ilin, növbəti ilin, yəni təzə ilin ilk günü hesab olunur. Bu bayram hansı fəslə təsadüf edir sualıyla e, mövzunu birləşdirib həmin tarixin qış fəslinə düşdüyünü övladlarınızın öyrədirsiniz. Daha sonra qışın əlamətləri haqqında söhbət edirsiniz övətlərinizlə qışın əlamətləri nədir? Qışda bizim sevdiyimiz oyunlar nədir? Qış bizə nələri gətirir? Təbiətdə hansı dəyişikliklər baş verir? Şərtində suallarla, mövzularla. Çıxış etdikdən, danışdıqdan, bu ətrafda müzakirələr etdikdən sonra Yeni il bayramı nə ilə yadda qalır? Sualla ünvanlayırsınız. Yeni il bayramının personajlarını, qəhrəmanlarını belədir. Yadda qalan obrazlarını eyni zamanda həmin günə məxsus olan xüsusi işarələri övladlarımızın yadına salırıq. Şaxta baba, qarqız və yaxud da ki, işarə olaraq yolka və hədiyyələri qeyd edərək fikrimizi yekunlaşdırmağa çalışırıq. Bayramlarda hamının bir-birini təbrik etdiyi, bir-birinə xoş arzular dilədiyi diqqət mərkəzinə çatdırılır və hər kəs bir-birinə yeni il arzularını söyləsin deyə belə bir imkan yaradıla bilər. Əgər sinif müəllimisinizsə, sinifdə bunu edə bilərsiniz. Daha sonra bu gözəl mövzu ətrafında çıxış etdikdən sonra yenə bir qayda olaraq bütün şagirdlərə müəllim arzum budur ki, gələn illə işğal işğaldan azad olmuş torpaqlarımızda qeyd edərək cümləsinin tarixi məqamlarını İzah etməyə çalışır ki, niyə bu arzunu biz illərdir arzulayırıq. Mən əminəm ki, artıq böyük Vətən müharibəsi ərəfəsindəyik, böyük Vətən müharibəsinin tam da ortasındayıq və artıq bu arzumuz belə tarixə çevrilib, dəyərli dostlar, arzum budur ki, gələn ili, gələn yeni ili işğaldan azad olmuş torpaqlarda qeyd edək, yox, artıq biz arzumuza çatdıq artıq bütün bayramları işğaldan azad olunmuş torpaqlarda qeyd etməyi özümüzə şərəf və qürur hissi kimi bildiririk və övladlarımıza, şagidlərimizə də bu şəkildə bu keçmişi, bu 30 illik ağrılı keçmişi də xatırlatmağı unutmuruq, dəyərlilər dostlar və qələbənin necə gözəl bir nemət olduğunu da onların diqqətinə çatdırırıq sonra əziz dostlar dərslikdən yeni il şeirini gördüyünüz kimi ifadəli bir şəkildə oxuyuruq və bunu ə, əgər təbii ki sinifdəyiksə bənd-bənd hər, hər uşaq bir bəndə olmaq şərti ilə hər şagird bir bəndə olmaq şərti ilə oxuyuruq. Əgər evdə isə bu şəkildə əyləncəli bir oyun yarada bilərik. Bir bənddə ana, bir bənddə uşaq, digər bənddə yenə ana, yenə uşaq, yenə ana şəklində Bu ə, şeiri ifadəli şəkildə oxuyub yekunlaşdıra bilərik. Daha sonra ə, şeirin içərisində bizim tanış olduğumuz yeni bir söz var, heybə sözüdür. Heybə Şaxta babanın çiyinində olan, bəzən də atın tərkində, yəni arxasında olan ə, belinin üzərinə atılan, aşırılan xurcun deməkdir. Ə, deməli, Şaxta babada həmin heybənin, yəni həmin xurcunun içərisində Bayram əhval-ruhiyyəli olan uşaqlar üçün hədiyyələr mövcud olur. Bunu da övladlarımızın diqqətinə çatdırırıq. Daha sonra birinci tapşırığa keçid alırıq. Birinci tapşırıqda deyilir: "Yaxın mənalı sözləri müəyyənləşdir. Dərslikdə müəyyənləşdirib". Ağ sözü bəyaz sözü ilə yaxın mənalıdır. Dolanmaq sözü gəzmək sözü ilə yaxın mənalıdır. Arzu sözü istək sözü ilə yaxın mənalıdır. Təzə sözü yeni sözü ilə yaxın mənalı olan sözlərdir. İkinci tapşırığa keçid iki alırıq, dəyərlilər. Dostlar, ikinci tapşırıqda ardıcılığın müəyyən etdirir. Şagirdlər oxuduqları bəndə uyğun cümləni tapırlar və tapdıqları cümləyə görə öz əlavələrini etməklə kiçik bir mətn qura bilirlər. Şeirin hər bəndinə aşağıdakı kimi başlıq vermək olar. Gördüyünüz kimi 5 dənə bəndimiz var və 5 bəndin birincisi Beyaz don geymiş təbiət adına uyğundur. İkincisi, hədiyə ilə dolu heybə adını vermək ola bilər həmin bəndə. Üçüncüsü, yenə qar topu oynayırıq. 3-cü bəndimiz yenə qar topu oynayırıq. 4-cü bəndimiz arzum Qarabağ'a getməkdir. 5-ci bəndimiz gələn il Şuşada bayram edək mətninin bəndini bu şəkildə sonuncu bəndi də adlandıra bilərik. İkinci, ə, deməli, ardıcıllığı müəyyən edək. Şaxta Baba qapı-qapı gəzərək uşaqlara hədiyyə paylərdi. Arzum budur yeni ili Qarabağda keçirək. İstərdik ki, Şaxta Baba bizi gələən Qarabağa qonaq aparsın. Hər yer ağappaq qarla örtülüb uşaqlarda Uşaqlarla həyətə çıxıb qar topu oynayırıq. Burada hər il C bəndi, C bəndi 1-ci. Hər il ağa paqqarla örtürüb. Daha sonra, e, deməli, biz uşaqlarla qar topu oynayırıq. Ondan sonra arzum budur, Şaxta baba bizi gələn il Qarabağ'a qonaq aparsın və e, nəhayət Şaxta baba təbii ki, qapı-qapı gəzib hədiyyə paylayırdı. Deməli bel olacaq. C A D, daha sonra C, daha sonra B variantı bu ardıcıllığı bu şəkildə davam ettiririk. İşqan altında olan tarpaqların adlarını əlifba sırası ilə yazacağıq. Artıq bu tapşırıq böyük ehtimalla gələn il tədris ilində dərsliklərdə olmayacaq, dərsliklərimiz də yenilənəcək. İşqal altında olan 12 rayonunun rayonun ilk hərfini nəzərdə tutaraq əlifba sırasıyla həmin hərfləri Sırğalmalıyıq, dəyərli dostlar. 4-cü tapşırıqda şeirin sonuncu bəndində qara bulud və boz külək ifadələri hansı mənada işlənilib? Qara bulud, boz külək deyəndə, dəyərli dostlar, bizim həmin dövrlərdə müharibə şəraitində olduğumuza görə, ə, deməli, işğal altında olan ə, Mən 3-cü tapşırığa bir azdan geri qayıdacam. Yenə qara bulud, boz külək ifadələrini ifadələri Ermənlərin torpaqlarımızı işğal etməsini bildirərək üstümüzə böyük təhlükə üstümüzü böyük təhlükənin alması mənasında işlədilir. Bu da 4-cü e, tapşırığın izahıdır. 3-cü tapşırığın izahını mən indi ardıcıl şəkildə deyəcəm, yazma imkanım yoxdur, təəssüflər olsun ki, e, dediyim ardıcılıqla yazarsınız inşallah. İşqalan altında olmuş torpaqları adlarını sırayla yazın. 1-ci yerdə Ağdam hərfsırasına görə yazırıq. 2-ci yerdə Ağdərə, 3-cü yerdə Cəbrayıl. Əncəliklə onu da qeyd etdim ki, e, ilk hərfləri eyni olan sözlərin ikinci hərflərinə, ikinci hərfləri də ilk və ikinci hərflərinin hər ikisi eyni olan sözlərdə üçüncü hərfə, daha sonra dördüncü hərfə də diqqət edirik. Yəni hərf ilk hərflər eynidirsə, növbəti hərflərə mütləq baxmalıyıq və növbəti hərflərin ardıcıllığı ilə, əlifba sırasıyla bu sözləri düzməliyik. Ağdam, Ağdərə sözündə gördüyünüz kimi ilk üç hərf eynidir. Ona görə digər hərflərə ötürərək ondan sonra gələn Ağdam sözündə 2-ci A hərfi ilə Ağdərə sözündə Ə hərfinin arasında bir müqayirə aparırıq və biz bilirik ki, bu zaman A hərfi Ə hərfindən öncə gəlir. Ona görə Ağdam sözünü 1-ci yerdə, Ağdərə sözünü 2-ci yerdə yazırıq. 3-cü yerdə Cəbrayil, 4-cü yerdə Füzuli, 5-ci yerdə Xan Kəndi, 6-cı yerdə Xocalı, 7-ci yerdə Xocabənd, 8-ci yerdə Kəlbəcər, 9-da Qubadlı, 10-da Laçın. 11-də Şuşa, 12-ci yerdə isə Zəngilanın adını qeyd edirik dəyəm də dostlar. 5-ci tapşırığa keçid alırıq. Şeirdə əlamət bildirən sözləri seçib həmin sözlərin nəə aid olduğunu, e, nəyə aid olduğunu müəyyənləşdiririk. Ağabax və bəyaz sözləri əlamət bildirən sözdür. Bu söz qar sözünə e, deməli aiddir. Ağ qardan dombiçirik. Burada ağ sözü əlamət bildirirəm. Qardan sözünə aid olan sözdür. Keçdik. Eee, deməli, yenə e, dolur hər qapıdan, hər bir həyət, hər qapı yenə çıxıb həyətə oynayır qartı. Bu arzum budur. Şaхта baba, şaхта sözü burada eee, deməli əlamət bildirən sözdür. Baba sözünə tabedir, yəni həmin sözə e, aiddir bu söz sonra burada qara bulud sözü qara əlamət bildirən sözdür bulud ad bildirən sözdür qara sözü ad bildirən bulud sözünə aiddir boz sözü əlamət bildirən sözdür külək sözü ad bildirən sözdür boz sözü külək külək sözünə deməli aid olan sözdür dəyərli dostlar. 6-cı tapşırıqda deyilsə, deyilir ki, verilmiş ad bildirən sözlərə əlamət bildirən sözlər əlavə et. Qar sözü verilib, ağ qar deyib, deyim. Bağ sözü əlavə edilib, yam-yaşıl bağ deyə yazacam. Şəhər, əlvan şəhər. Həyat, yam-yaşıl həyat, dar həyat, enli həyat şəklində yaza bilərik. Uşaq, əyləncəli uşaq, sevimli uşaq. Bulud, qara bulud, ağ bulud, bayram. Bayram sözünə şən bayram, sevimli bayram, gözəl bayram şəklində müxtəlif sözlər əlavə edərək yaza bilərik, dəyərli dostlar. Daha sonra keçirik 112-ci səhifənin rəhimli kiçik mövzusunu izah etməyə. Bu mövzu üçün bu mövzunu izləmək üçün növbəti dərsimizi, növbəti videomuzu da izləməyi unutmursunuz dəyərli dostlar. Bu günlük bu qədər ə ötən illərin dərsliyində biz təzə təzə il mövzusunda Qarabağı xatırladıq, Şuşanı xatırladıq. Yeni tədris ilində inşallah dərsliklər dəyişəndə artıq biz Qarabağın işğal altında olan torpaqlarına getmək arzumuzu birbaşa reallaşdırmış olacağıq. Yəni artıq növbəti yeni ili Qarabağda qeyd edək deyil də artıq biz bu ili Qarabağda qeyd edirik deyə Xoş arzular, göz aydınlıqları, gözəl dualar və gözəl bayram təbrikləri ilə yeni, gözəl, təzə bir ili qarşıl qarşılayacağıq dəyərli dostlar. Bu günlük bu qədər. Növbəti dərsimizi izləməyi unutmursunuz. Hələlik əziz dostlar, növbəti dərsə qədər. Görüşərik.